Gürcan Su Partiyası qalib gəldi və rəsmi nəticələr bunu deməyə əsas verir, amma proses davam edir, bitməyib. Çünki Qərbin yanaşması, müxalifətin açıqlamaları bəzən deməyə əsas verir ki, bu proses hələ çox su aparacaq, el dilində desək. Nə gözləyirsiniz, nə hansı hadisələrin cərəyan etməsi gözlənir? Əslində, bu mövzuda biz seçkidən xeyli öncə, aylar öncə sizlə birlikdə bu efirdə olanda hansı, deməli, Gürcü arzusu qalib gələcəkmi, gəlməyəcəkmi mövzusunda çıxış edildi. Bilirsiniz ki, orada agentlərlə bağlı layihə qərar qəbul edilmişdi. Hətta Prezident Zurabişvili belə bu geri oxunması ilə bağlı da öz fikrini səsləndirmişdi ki, qanun layihəsi geri oxuna bilər. Amma artıq üçüncü oxunuşdan sonra bir hansısa bir qanun layihəsinin geri oxunuşu nəzərdə tutula bilmir. Yəni, qanunla bu qərar qəbul edə bilmirlər. Sizin efirdə buradan birbaşa, mən öz fikirlərimi, mülahizələrimi səsləndirəndə qeyd etmişdim ki, Gürcü Arzusu Partiyası qalib gələcək. Yenə də Kobaxidzənin belə qərblə bağlı münasibətlərdə, Avropa ilə bağlı münasibətlərdə dekabr ayında Avropanın nümayəndəsi Gürcüstana səfər edəndə ona qeyd etmişdi ki, biz Avropa ilə münasibətlərimizə dekabr ayında baxacaq. Bir növ desək, Avropa ilə məsələlərə sədd çəkməmişdi. Və düşünürəm ki, zaman-zaman özü bilirsiniz ki, orada hətta həmin qanun layihəsi təşkil ediləndə, daha doğrusu qərar qəbul olunması məsələsi gündəmə gələndə müxalifət partiyaları aksiyalar keçirdilər. Amma təəssüf ki, o aksiyalarda yüksələn xətlə davam etmədi və artıq Gürcüstanda da imkan yaratdılar ki, bu aksiyalar davam etsin. İstər parlament qarşısında, istər Tbilisinin mərkəzində belə aksiyalar təşkil olundu, amma azalan xətlə getdi və çox təəssüf olsun ki, müxalifət partiyası həmin qanunun qəbul edilməsinə qarşı çıxa bilmədi. Müxalifət partiyaları daha doğrusu həmin qanunun qəbul edilməsinə qarşı çıxa bilmədilər və bir növ düşünürəm ki, həmin aksiyaların yüksələn xətlə davam etməməsindən dolayı cəmiyyət, xalq müxalifətə bir növ inamını itirmiş oldu. Ona görə də düşünürəm ki, hakim partiya da yenə öz qalibiyyətini qazandı, daha çox səs toplayaraq, barajı aşıraraq, hətta 89 nümayəndə ilə belə deyək də parlamentə daxil oldu və düşünürəm ki, hazır ki partiya, hətta İvan İşvilin belə çıxışında nəyə qeyd edirdi? Qeyd edir ki, biz Gürcüstan üçün savaşırıq. Sanki mən burada Azərbaycanla Gürcüstan arasında paralellər aparıram və zaman-zaman çıxışlarda qeyd edirdik ki, Ermənistanda qərb yönümlü, Rusiya yönümlü siyasətçilər savaş aparır, eynən də Gürcüstanda. Sanki öz dövlətləri yadından çıxıb, harasa pərəst olmaq uğrunda savaşırlar. Düşünürəm ki, Gürcüstan, bir növ Gürcüstan hakimiyyəti Azərbaycan kimi eynən balanslı siyasət yürütməyə çalışacaq. Deməli, həmkarlar mənə qabaqladı. Kobaxidzənin fikirlərini daha əvvəl qeyd etdilər oraya. Mən bu barədə danışmaq istəyirəm sizdən. Rusiya ilə bağlı bir neçə ifadə işlədib. Gürcüstanın başnaziri İrakli Kobaxidzə deyib ki, Gürcüstanın Rusiya ilə nə diplomatik əlaqələri var, nə də qurmaq planları. Yəni, bundan sonraki mərhələdə də, deyəsən, Rusiya ilə münasibətləri yumuşaltmaq Gürcüstanın marağında deyil. Siz məsələ nədən ibarət? Məsələ sanki müxalifətin paralelində özünün Rusiya pərəs olmamasının göstəricisidir. Rus meyilli olmamasının göstəricisidir. Amma ümumi götürəndə isə istər bugünkü hakimiyyət olsun, istər dünənki hakimiyyət, istər də seçiləcək olaraq gələn seçkilərdə gələn qurulan hakimiyyətin əsla Rusiya ilə hər hansısa bir yumşalıcı siyasət aparacağını düşünmürəm. Çünki Cənubi Osetiya, daha doğrusu Şimali Osetiya, Abxaziya məsələsi var və Gürcüstan cəmiyyəti belə ümumilikdə götürəndə Rusiyaya meyillənməyəcək. Çünki bundan sonra Gürcüstanın əsas qarşısına qoyduğu hədəf Avropaya meyillənməkdir. Zatən cəmiyyətin içində belə Rusiya pərəstlər yoxdur artıq. Amma bu hadisələr Avropadan biraz uzaqlaşdırır sanki Gürcüstanı. Düşünmürəm, Avropadan uzaqlaşdırmayacaq. Və Avropa özü də uzaqlaşdırmağa çalışır. Hansı formada hədə qorxu gəlir? Avropada bilirsiniz ki, kilis siyasət yürüdür. Daha doğrusu, eynən Azərbaycana qarşı necə siyasət yürüdürlərsə, eynisində Gürcüstana qarşı həmin siyasət yürüdürlər. Və Gürcüstanın daxilində də Avropanın kilis siyasətini dəstəkləyən qüvvələr də var, çox təəssüflər olsun ki. Amma ümumi götürəndə, mən düşünürəm ümumi götürəndə, hazır ki, hakimiyyət
belə deyək də, istər Rusiya ilə, istərsə də Qərb ilə də münasibətlərini özü tənzimləməyə çalışacaq. Nə müxalifətə ehtiyacı olacaq bu məsələdə ki, daxildə 38%, ümumi toplum olaraq heç müxalifət 38% toplamadı da. 54% hazır ki, hakim partiya, Gürcü Arzusu partiyası 54% ilə qalibiyyət qazandı. Bəli, 54,2%. Bəli, 54,2% qalibiyyət qazandı. Bildiyim qədərlə 1-2 saat öncəyə qədər 3100 kutu açılıb hələ. Onun kutunun açılmasının da nəyisə dəyişəcəyini düşünmürəm. Olsa-olsa kifayət qədər. Amma biz nəyə fikir verdik? Daha çox xarici ölkələrdə yaşayan Gürcüstanlılar qərbə meyilliliklə, daha çox qərbə orada 89%, 90% qərbə meylənən partiyalar müxalifətə dəstək vermişdilər. Amma yenə də mənə elə gəlir ki, paralellər götürsək, Azərbaycan və Gürcüstan hakimiyyəti eyni siyasət yürütməyə Gürcüstan da Azərbaycan kimi siyasət yürütməyə qərar verir. Bu arada Gürcü Arzusu partiyası paytaxtda o qədər də böyük səs toplamayıb. Daha çox bölgələrlə bağlı Gürcü Arzusu partiyası etimad qazanıb, Tiflisdə uduzub deyilənlərə görə. Bu nəyəsə işarə edir mi öz özlüyündə? Bilirsiniz, daha çox bölgələrdən daha çox həmişə megapolis şəhərlərində şəhərin paytaxt desək, onlar daha çox meyilli olurlar fərqli bir sistemə. Məsələn, Avropaya daha çox meyilli olurlar. Bölgələrdə bilirsiniz ki, eynən, yəni Cənubi Qafqaz tipli ölkələrdə, məsələn, baxsaq, Ermənistanda belə, həm Gürcüstanda, Ermənistanda, Azərbaycanda da götürsək, məsəl üçün, şəhər tipli yerlərdə daha çox Avropaya meyillənənlər var. Sanki bu, bilmirəm, kökdən mi gəlir, nədən gəlir, amma ümumi götürəndə əlbəttə ki, daha çox təbliğat xarakterinin şəhərdə demək olar ki, əldə etməklərinin səbəbindən, məsələn, cəmiyyət ondan da ola bilər, amma ümumi götürəndə nəticə dəyişmir ki, yəni şəhərdə uduza bilərlər, amma ümumi götürəndə bölgələrdə Gürcü Arzusu partiyası qalibiyyət qazanır. Bu arada Rusiyaya bu nəticələr sərf edir bölgədəki maraqları çərçivəsində. Bölgədəki maraqlar çərçivəsində sərf edə bilərdi, amma Kobaxidzənin də biz qeyd etdiyiniz kimi çıxışını gördük. Bu açıqlama çox açıq bir açıqlamaydı, sərt açıqlamaydı. Sanki emosional bir açıqlamadır. Çünki Kobaxidzənin həm də Kobaxidzənin Rusiyaya meyillilikdə ittiham edirlər axı. Sanki dövləti əlinə alır və heç kimi icazə vermir ki, yəni Avropa məsələsində bağlısı aylar öncə yenə də qeyd etdiyim kimi sizin məhz bu efirdən Avropa məsələsi ilə bağlı dekabr ayında yenidən seçkilərdən sonra baxılacağını və yumuşaq baxılacağını qeyd etmişdi. Ona görə düşünmürəm ki, yəni bundan sonra yenə də Rusiya ilə bağlı məsələlərdə Gürcüstan əsla və əsla yumuşalmayacaq. Yəni, yenə də deyirəm ki, Rusiyanın belə Gürcüstan üzərində bir, daha doğrusu Gürcüstanın bir travması var, Rusiya travması var. Eləcə də, məsələn, bugün Ermənistan belə Rusiyadan asılı vəziyyətdə olmasına baxmayaraq, Ermənistan kimi dövlət, baxın, Metsamor Atom Elektrik Stansiyası var, 80% iqtisadi əməkdaşlıqları var, gümrüdə hərbi bazası var Rusiyanın, amma bugün Ermənistan da yenə də Rusiyadan qopub Avropaya meyillənmək istəyir. O ki, qaldı təsəvvür edin ki, Gürcüstan olsun. Həm Gürcüstan da Şimali Asetiya və Abxaziya məsələsində ümumi Gürcüstanın travması var və düşünmürəm ki, bundan sonra Kobaxidzə istəsə belə, Gürcü Arzusu hakimiyyəti istəsə belə Rusiya ilə hər hansısa bir müttəfiqlik, geniş bir müttəfiqlik olacağını düşünmürəm. Amma ərazilərin geri qaytarılması belə bir arzuları, istəkləri də ola bilər. Təbii, ona görə də mümkünatı yox. İndiyə qədər də o istəkləri var zaten. Çünki bilirsiniz ki, çox təəssüflər olsun ki, Şimali Asetiyada da, Abxaziyada da, məsələn, referendum keçirilib, belə qondarma bir müstəqilliyi olmuş olsalar belə, Gürcüstanın daxilində hər kəs bilir ki, məsəl üçün, Rusiya bu qədər onların, belə deyək də, azadlığını, müstəqilliyini istəyirdisə, öz daxilində milyonlarla asetinlər var. Məsələn, 150 minlik, 180 minlik asetinə Abxazlara müstəqillik verməkdənsə, Gürcüstanda yaşayanlar da bir daha bilirlər ki, həmin istəyirsə Rusiya öz daxilindəki asetinlərə, bir növcə Abxazlara müstəqillik verə bilərdi. Rusiyanın ikili siyasətini Gürcüstanda da bilirlər təbii ki və yenə də qeyd edirəm ki, bundan sonra düşünmürəm Kobaxidzənin Rusiyaya meyilli bir siyasəti ola bilər.